Azərbaycan brendi olan Asan xidmətə beynəlxalq miqyasda maraq artmaqda davam edir. Bu dəfə BMT-də Asan xidmətlə bağlı plenar sessiya təşkil edilib. Əsas hədəf Asan xidmət modelinin təşviqi, eləcə də dövlət xidmətlərində innovativ həllər üzrə ekspert müzakirəsinin və təcrübə mübadiləsinin aparılmasıdır. Ətraflı xüsusi müxbirimiz Neymət Tahiroğlu New Yorkdan xəbər verəcək. Birləşmiş Millətlər Təşkilatının İqtisadi və Sosial Məsələlər üzrə Departamentinin dəstəyi ilə təşkil olunan yüksək səviyyəli plenar sessiya dayanıqlı inkişaf məqsədlərinə nail olmaq üçün dövlət xidmətlərinin göstərilməsində innovasiyalar mövzusunda idi. Məqsəd isə 2024-cü ilin 11 noyabrında Azərbaycan hökuməti və BMT arasında imzalanmış töhfə sazişi çərçivəsində həyata keçiriləcək fəaliyyətlərlə bağlı təşkilata üzv dövlətləri məlumatlandırmaqdır. Artıq bugündən start verilir bu töhfə sazişinin icrasına. Bu töhfə sazişinin imzalanması və BMT-nin 4 qitədə qeyd etdiyim kimi Asan xidmət modelinin təşviq edilməsi nə deməkdir? Bu, ən möhtəbər beynəlxalq təşkilat tərəfindən Azərbaycanın bu brendinin tanınması, qiymətləndirilməsi və dünyanın digər bütün ölkələrinə tövsiyə etməsi deməkdir. Və Azərbaycanın dövlət xidmətləri sahəsində, korrupsiyaya qarşı mübarizə sahəsində, vətəndaş hüquqlarının şəffaf və bürokratiyadan kənar realizəsi sahəsində öz ən uğurlu modeli kimi, intellektual brendi kimi dünyaya öz təcrübəsini paylaşacaqdır. BMT baş katibinin köməkçisi Navid Hanif Azərbaycanın Asan xidmət modelinin 2015-ci ildə BMT Dövlət Xidmətləri mükafatının qalibi olduğunu, eləcə də 2023-cü ildə Birləşmiş Ərəb Əmirliklərində keçirilən Dünya Hökumətlər Sammitində dünyanın ən qabaqcıl dövlət xidməti mükafatı ilə təltif olunduğu diqqətə çatdırdı. Həmçinin Asan xidmət təcrübəsinin öyrənilməsinin və paylaşılmasının zəruriliyi vurğulandı. Sessiyada BMT-nin müvafiq departamentinin bölmə rəhbəri və Dövlət Agentliyinin Beynəlxalq Əlaqələr şöbəsinin müdiri müvafiq olaraq layihə çərçivəsində görüləcək işlər və asan xidmət barədə geniş təqdimatlarla çıxış etdilər. Xarici ölkələrin nümayəndələri və beynəlxalq təşkilatların təmsilçiləri ölkəmizin dövlət xidmətləri sahəsindəki qabaqcıl təcrübəsinin qlobal səviyyədə faydalı olacağını vurğuladılar. Bu ölkəniz üçün bir qürur məsələsidir. Çünki hər şey ilk növbədə Azərbaycan Respublikası Prezidentinin rəhbərliyi altında həyata keçirilir. Məhz bu cür liderlərə bizim dünyamızın ehtiyacı var. Xüsusən də bu qədər çətin və mürəkkəb bir dövrdə. Onun rəhbərliyi ilə Asan xüsusi və ilham verici bir təcrübəyə çevrilmişdir. Bu təcrübə insan hüquqlarına, insan ləyaqətinə və rifahına əsaslanır. Asan vətəndaşlara, əhaliyə, kənd icmalarına müxtəlif kanallar vasitəsilə çox səmimi mühitlərdə xidmət göstərir. Mən bir neçə Asan xidmət mərkəzini ziyarət etmişəm və texnologiyadan ağıllı şəkildə istifadə edildiyini görmüşəm. Mənim bəyəndiyim digər bir cəhət isə könüllülərin səfərbər edilməsidir. Birləşmiş Millətlər Təşkilatı olaraq biz dünyamızı daha yaxşı etmək üçün sizin nümunənizi izləməyə sadiqik. BMT-nin 193 üzv dövlət arasında 92 ölkə var ki, xidmətlərin göstərilməsi sayəsində potensialın artırılmasına ciddi ehtiyac duyur. Bu 92 ölkənin hamısı ən az inkişaf etmiş ölkələr, quru ilə əhatələnmiş az inkişaf etmiş ölkələr, kiçik ya da inkişaf etməkdə olan ölkələr, münaqişə bölgələrində və böhran vəziyyətində olan ölkələr Azərbaycan hökumətinin dəstəyi ilə Asan təcrübəsindən faydalana bilər. BMT-də biz Asanı nümunəvi bir model, bir mükəmməllik mərkəzi kimi görürük və bu, həmin ölkələrin hökumətlərinə, vətəndaşlara daha keyfiyyətli xidmətlər göstərmək üçün güc və imkan qazandıracaq. Bu bir pəncərə sistemi Asan şəbəkəsi doğrudan da təsirli bir modeldir. Macaristanda da oxşar bir pəncərə sistemimiz var və buna hökumət pəncərələri deyirik. Məncə Asan sistemi həqiqətən də təsirli bir nailiyyətdir. İctimai xidmətlərin qiymətləndirilməsi və proseslərin standartlaşdırılması bu günlərdə çox vacibdir. Çünki yaxşı idarəçilik vətəndaşlarda etimad yaratmaq, onlarla güclü tərəfdaşlıq qurmaq üçün çox önəmlidir.
Siz öyrənmə və bilik mübadiləsi üçün çox yaxşı bir platforma yaratmısınız. Bu təşəbbüsün gələcəyi çox parlaqdır. Çünki bu təşəbbüs ümumbəşəri dəyərlər təqdim edir və bu günün dünyasında baş verənlərlə tam şəkildə uzlaşır. Buna görə də bu təşəbbüs təkcə BMT-də deyil, həm də regional səviyyələrdə Avropa İttifaqından şərqə doğru geniş əhəmiyyət daşıyır. Bu, regionun həm şərq, həm də qərb arasında körpü rolunu oynaması və yaxşı idarə etmə, səmərəli administrasiya dəyərlərini paylaşması üçün misilsiz bir imkan təqdim edir. Seneqal və Azərbaycan arasında idarəçiliyin modelləşdirilməsi sahəsində əməkdaşlıq inkişaf etməkdədir. Seneqalın Dövlət Xidmətləri və Dövlət İdarəçiliyi İslahatları Nazirliyi ilə Asan Xidmət arasında anlaşma memorandumunun imzalanması istiqamətində işlər aparılır. Çox qısa müddətdə hər iki ölkənin idarə etmə strukturları arasında əməkdaşlıq və müxtəlif fəaliyyətlərin mübadiləsi mümkün olacaq. Nemət Tahiroğlu, Rəşidə Zülfüqarova, Azərbaycan televiziyasının Amerika bürosu, New York.